Dostlar, gördüğünüz kimi hal hazırda Cəlilabad rayonunun belə deyək, bazar adlanan ərazidəyik, İran bazarı adlanan ərazidəyik. Burada Cəlilabad rayonu İran bazarı. Yəni belə deyək ki, 240 min əhalisi olan Cəlilabad rayonu insanlar demək olar ki, və hətta qonşu rayonlardan belə insanlar gəlib buradan alış-veriş edirlər. Mən sizin diqqətinizə bir şey çatdıracağam burada. Demək bu bazarda bu günləri hansı sorun problem yaşanır? Mən elə özüm də gəldim buradan un almağa gəldim və belə bir şeylə qarşılaşdım. Bu un satışı ilə məşğul olan insanlar burada bildirirlər ki, rayonda belə deyək də toplam və pərakəndə, yəni aptavoy deyirlər insanlar el arasında, un satışı yoxdur. Yəni mən un almaq istədim, bir imkansız ailə üçün un almaq istəyirdim. Amma əfsuslar olsun ki, un yoxdur və satıcılar da bildirirlər ki, artıq 3 gündən artıqdır ki, bizə un gəlmir paytaxtdan. Və insanlar narazılığını bildirirlər, un almaq istəyən insanlar gəlirlər və əli boş buradan geri qayıdırlar. Mən bununla bağlı üzümü tuturam buradan aidiyyəti qurumlara ki, bu məsələlərə, bu cür məsələlərə bir ciddi yanaşmaq lazımdır. Bu monopoliyanın, bu oyunun başında kimlər dayanır və hansı məqsədlərlə dayanırlar, nə etmək istəyirlər, xahiş edirəm bu barədə bir ciddi tədbir görülsün, bir araşdırmalar aparılsın ki, bu məsələlərin qarşısı alınsın. Çünki bu günləri insanları unla, çörəklə belə deyək, imtahana çəkmək bu heç də yaxşı bir şey deyil, doğru bir şey deyil.